Bakıda Sərhədçi Olimpiya İdman Kompleksində karatenin VKF növü üzrə növbəti ölkə birinciliyi keçirilib. Yarış Azərbaycan Karate Federasiyası Asosiasiyası və Milli Karate Federasiyasının birgə təşkilatçılığı ilə baş tutub. Turnirdə Şəki idmançıları da iştirak ediblər. Şəki komandası turnirdə 5 idmançı ilə təmsil olunub. Onlardan yalnız 75 kg çəki dərəcəsində mübarizə aparan Elnur Mustafayev bürünc medal qazanıb. Bu nəticə ilə o, dünya çempionatı seçim turuna vəsiqə əldə edib. Seçim turu yanvar ayında baş tutacaq. Elnur Mustafayev bu yarışda 3-cü yeri qalib gəldi. Yəni 2-ci yeri də layiq görünə bilərdi. Özün yekə bir səhv nəticəsində, yəni xəbərdarlığı aldı və həmən xəbərdarlığa görə 6-2 hesabı ilə qalib gəlirdi. 3-cü yerə çıxdı. Yəni bu da önəmli deyil. Önəmli olan əsas önəmli də əslində, yəni ki, respublika birincisi olsaydı laf gözəl olardı. 2 aydan çoxdur ki, bu yarışa hazırlaşırdıq. Əslində istəyirdik ki, bu qızıl olsun, ancaq çox təəssüf ki, yarım finalda buraxdığım səhvlər ucbatından 3-cü yerlə kifayətlənməli oldum. 2 aydan çox gərgin şəkildə bu yarışa hazırlaşırıq. Ancaq əsas bu idi ki, biz yarışda yer tutduq, yəni Şəkiyə medal gətirdik. Dünya karatesində brilliant olan Adil Atanın həm yerlimiz Rafael Ağayevdir. Ümid edək ki, Şəkili idmançılar da gələcəkdə onun kimi güclü və tanınmış karatesi olacaqlar. Havva Qurbanqızı, Sahil Sarıyev, Təbriz Zəkəriyyəbəyli, Şəki.